Ermənistan silahlı qüvvələri təkcə Azərbaycanın işğal altındakı ərazilərində yox, həm də Azərbaycanla sərhəd kəndlərində mülki obyektləri, evləri hədəf alır. Bura Gələbə rayonunun Mırmor kəndidir. Hər gecə demək olar ki, bura atəş açılır. Ötən gecədə kəndə pulemyotlardan atəş açılıb və artıq kənd sakinləri bu silah səsisinə öyrəşiblər. Amma Qarabağdan düləndən başlayaraq gələn xəbərlər həm də Ermənistanla sərhəddə yaşayan, cəbhə bölgəsində yaşayan e, sakinləri də sevindirir təbii ki və onlarda böyük ruh yüksəkliyi var və indi biz kənd sakinləri ilə e, söhbət eləməyə çalışacağıq və onların təəssüratlarını öyrənəcəyik cəbhə xəttində yaşayan sakinlərin. Salaməsiz, özünüz təqdim eləyin zəhmət olmasa. Nağıev Ərəsun Əziz e, oğlu, Ormur kənd sakini. Ərəsun, atıllarmı bura? Mənim məlumatım o deməkdirəm ki, dünən Ceyzedə, Sırağa Ceyzedə Ermənlər o sarial postundan kəndimizi, eləcə də ordumuzun dayaq nöqtələrini atəşə atmışdı iri ə, silahlardan. Buna baxmayaraq bizim əhali yerindədir. Hamımız ordu zəfər ordumuza güvənirik və qələbə əhval-ruhiyyəsindəyik. Çox sağ olun. Siz də zəhmət olmasa özünüz təqdim eləyin. Nəyi Valəhəz oğlu. Mən də bu kənddə doğuyub, doğulub doğulub böyümüşəm. Bu gün bu günkü gündə kəndimizin əhval-ruhiyyəsi o qədər yüksəkdir ki, bu Qaraqabğ bölyəsindən də aldığımız xəbərlər daha da bizi ruhlandırır. Və inandırım sizə ki, belə bir əhval-ruhiyyə var kənd cəmiyyətimizdə, gənclərimizdə. Hər zaman ali baş komandanın əmrini gözləyirik. Eşq olsun ordumuza. Allah ordumuzu qorusun, dövlətimizi qorusun. Mən sizə belə deyim, indi soruşarsınız özünüz bu kənd sakinlərlə. Burada hər an narahatçılıq var. Biz örüş sahələrimiz ordadır. Halbuki o örüş sahələrindən kənd cəmaati daimi istifadə edir. O örüş sayəsində neçə ildir biz istifadə edə bilmirik. Və o bizi narahat eləmir. Ona görə narahat eləmir ki, ordumuza güvənirik. Lazım olanda bizim orada oturaraq sahəmiz var. Malımız, heyvamız gedir, amma çox yaxına gedə bilmir. Bugünkü gündə şükürlər olsun. Allah dövlətimizi, ordumuzu, prezidentimizi qorusun. Lazım olarsa biz alçımız üçün inşallah gedək göyçədə göyçə balığı yeyək. Ta tarixdən, ta qədimdən bunlar mənfur bu düşmənlər. Haysiyf ki bizim əl uzatsın, bizim bu normal şəraitimizi pozsun. İndi siz gələndə gördüyünüz burada intişaf özümüzdə Yol düzəlir, yol çəkilir, abadlıq işləyir gedir. Allah dövlətimiz var eləsin. Onlar heç vaxt bizi ruhdan sala bilməz. Bugünkü gündə eşq olsun bizim ordumuza. Allah qoysa, Allah qismət eləsin. Bütün torpaqlarımız azad olsun. Mən onu bir də əlavə eləməysəm, mənim 53 yaşım var. Mən 1 aydır burdayam. Özüm Bakı şəhərində yaşayıram, Sabunçu rayonunda. Və mən də könüllü gedib yazılmışam. Bütün kənd sakinlərimiz kimi, gənclərimiz kimi. Mə bəzən deyirlər, sən biraz yaşın çoxdur deyirəm, nə olsun, yaşım çoxdur. Maşallah fiziki sağlamlığının çar verir ki, bu günkü gündə torpaqlarımızın müdafiəsinə qalxıb bu gənclərimizdə ibadət götürsünlər. Hamı, hamı da ruh hissəli. Burada ata var ki, iki evladı hal-hazırda gedibdir ki, yerdə qalan o bir soğul da bu gün söhbət edir ki, qardaş məni niyə çağırmırlar? Gənclərimiz bizim özümüzü hamısı gedib könüllü olaraq hərbi komissarlığa ərizə yazanlar var ki, getsinlər. Şükür olsun Allahımıza inşallah. Ali baş komandamızın əmrini gözləyirik. Kim də ola biz onlardan qorxmuruq və çəkinmirik. Çox sağ olun. Gördüyünüz kimi yoldaş Bakıda yaşasa da amma bu kənddə doğulub, boya başa satıb və kəndi tək qoymur. Ermənistan silahlı qüvvələri fəallaşdığı vaxtdan gəlib öz kəndinə və hazırda çatdı. Deyidim ki, hal-hazırda indi operatorumuzdan xahiş edirik, o da göstərək ki, hal-hazırda deməli burada düz Ermənistan sərhədinə qədər kənd arası yolların çəkilişi aparılır, təmir aparılır və düz bu yeni yol düz Ermənistan sərhədinə qədər davam eləyəcək. Xatırladım ki, biz Gədəbər rayonunun Mormur kəndindəyik. Mormur kəndi Ermənistanla sərhəddə. Gəldəb ən yaxın kəndidir və indi sadəcə olaraq duman var deyə biz Ermənistanın silahlı qüvərlərinin postlarını görə bilmirik amma bu dağların ə, başında Ermənistan silahlı qüvərlərinin postları var və hər gecə bu kənd Ermənistan silahlı qüvərləri tərəfindən atəşə tutulur və ə, Azərbaycanın işğal altındakı ərazilərində olduğu kimi Sələtdə də Ermənistan silahlı qüvərlərinin əsas hədəfi mülki vətəndaşlardır lakin kənddə yüksək əhval-ruhiyyə var, ruh yüksəkliyi var və Azərbaycan işğal altında olan ərazilərində Azərbaycan ordusunun həyata keçirdiyi əks-həmla əməliyyatından gələn xoş xəbərlər həm də bu kəndin sakinlərinin sevincinə səbəb olub.